Sağlamlıq hər şey demək deyil, amma sağlamlıq olmadan da heç nəyin mənası yoxdur. Bu sözləri dahi filosof Sokrat deyib. Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Bütün blokumuzu YouTube kanalımızda axşam 19:00-da izləyə bilərsiniz. Bax, hazırda sosial şəbəkə hesablarımızı ekranda görürsünüz və orada həm TikTok, Facebook, Instagram səhifələrimiz də var. Oradan da həmçinin hansı mövzular sizə maraqlıdır, səhiyyə sistemində hansı haqsızlıqlar və xoş hadisələrlə üzləşmişsinizsə bizə yaza bilərsiniz. Verilişimizin sonunda YouTube kanalımıza yazdığınız şərhləri də oxuyacağım. İndi isə keçək əsas məsələyə. İlk xəbərimiz təbii ki, dövlətimizdə gündəm olan məsələdir, qızılca. Azərbaycanda bu xəstəlik getdikcə yayılmağa davam edir, ölənlər var və baxaq görək bugünə olan qızılca xəbərlərimiz nədir? İlkin olaraq onu qeyd edeyim ki, məktəblərdə artıq girişdə tələbələrin, şagirdlərin hamısının qızdırmaları ölçülməyə başlayıb. Bunu nəyə görə eləyirlər? Temperatur nəyə görə ölçülür? Bunu bilmək istəyirsinizsə, neynəməlisiniz? Bəli, biz izləməlisiniz. Azərbaycanda o cümlədən paytaxt məktəblərində qızılca xəstəliyi səbəbindən məktəb binasına daxil olarkən şagirdlərin temperaturlarının ölçməsi başlanılıb. Bu prosedur qızılcaya qarşı profilaktik tədbirlər çərçivəsində aparılır. Bundan başqa şagirdlərlə qızılca xəstəliyi mövzusunda maarifləndirici söhbətlər aparılır. Şagirdlərə şəxsi gigiyenalarına xüsusi diqqət vermək tövsiyə olunur. Qeyd edək ki, son günlər regionlarda və paytaxtda qızılcaya yoluxma halları artmaqdadır. Gündəm mövzusu qızılca haqqında xəbərlərimiz davam edir. Baxaq görək uşaq nevroloqu sinir sisteminə bu xəstəliyin təsirindən necə bəhs eləyəcək? Məsələ burasındadır ki, qızılca sən demə uşaqların və böyüklərin sinir sistemini tamamilə məhv edirmiş. Birlikdə izləyək. Ölkəmizdə tüğyan edən qızılcanın fiziki təsiri barədə izləyicilərimizi kifayət qədər məlumatlandırmışıq. Bəs bu xəstəliyin nevroloji aspektlərdə necə fəsadları varmı? Sualımıza uşaq nevroloqu Təranə Həşimova cavab verir. Bu, bildiyimiz kimi, infeksiyon xəstəlikdir. Təbii ki, sinir sisteminə iz bıraxmadan keçmir. Körpə uşaqlarda yuxu pozuntusu, narahatçılıq, qidadan imtina bu kimi problemlər yaradır. Böyük yaşlı uşaqlarda isə əsasən agresivlik, yenə də sinir sisteminin yuxu pozuntusu kimi biruzə verən bir geniş simptomatikalar olur və eyni zamanda ən ağır problemlərdən biri uşaqlarda beyin toxmasına təsir göstərməklə qıcolma tutmalarının olması və eyni zamanda əgər daha ağır bir vüsət alarsa, yəni uşaq vaxtında müalicə olunmazsa, vaxtında həkimə müraciət etməzsə, peyvənddən yayınarsa, daha ağır problemlər, hətta qızılca ensefalitinə qədər gətirib çıxara bilər. Həkim eyni zamanda bildirir ki, xroniki nevroloji xəstəlikləri olan uşaqların valideynləri daha diqqətli olmalıdır. Və anamnezində hər hansı bir nevroloji problemi olan uşaqlar, xüsusən də nevroloji ağır xəstəliklə əziyyət çəkən uşaqlar, hansı ki, uşaq serebral afilicidir, epilepsiya kimi xəstəliyi keçirən uşaqlar və digər nevroloji simptomatika ilə böyüyən uşaqlar, təbii ki, bütün infeksiyalar kimi qızılca infeksiyasında təsiri bilavasitə beynə təsir göstərməklə ağır fəsadlar verə bilər. Bu kimi uşaqlar risk faktorlarına aiddirlər. Bəs uşaqlarımızı qızılcadan necə qoruyaq? Nevroloqun bu yöndə tövsiyələrini də dinləyək. Birinci növbədə ətraf mühitdə olan, deməli, ətrafda olan deyək ki, xəstə uşaqlarla təmas olmamalıdır. Əgər tutaq ki, uşaq məktəbə gedirsə, məktəbdə belə bir xəstəlik aşkarlanıbsa, o uşağı mütləq şəkildə məktəbdən, dərsdən saxlamaq lazımdır və kolleksiyaya buraxmamaq və əgər artıq uşaq buna yoluxubsa, vaxtında həkimə müraciət etmək, qidalanmasına fikir vermək, gigiyenik qaydalara fikir vermək və əgər məsləhət görülərsə, təbii ki, pediatrlar tərəfindən mütləq şəkildə uşaqlar peyvənd olunmalıdır. Xatırladaq ki, Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi də valideynlərə uşaqları qızılca peyvəndə etdirməklə bağlı fəal olmağa çağırır. Bugün səhər saatlarında ölkəmizdə, daha doğrusu paytaxt Bakıda zəlzələ baş verib. Zəlzələ əsasında siz haradaydınız, nə edirdiniz? Bu bayda şəhərdə bizə mütləq yazın. Hiss etdinizmi? Bunu isə xüsusilə qeyd edin, çünki bunu bilmək bizim üçün çox vacibdir. Biz isə xəbərimizə keçək. Təbib deyib ki, zəlzələ ilə bağlı təcili tibbi yardıma heç bir zəng daxil olmayıb.
Bugün səhər saatlarında Xəzər dənizində baş verən 5.6 magnitudalı zəlzələ ilə əlaqədar bu anı olan məlumata görə Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə heç bir müraciət daxil olmayıb. Bu barədə təbibin ictimaiyyətlə əlaqələr və kommunikasiya departamentinin rəhbəri Zamirə Ədilova deyib. Qeyd edək ki, bugün yerli vaxtla saat 08:16-da Xəzər dənizində magnitudası 5.6 olan zəlzələ baş verib. Təkanlar Xəzər dənizinə yaxın olan rayonlarda və Abşeron yarımadasının bəzi yerlərində 5 bal, bəzi yerlərində isə 3 bala qədər hiss olunub. Zəlzələ ocağının dərinliyi 68 kilometr olub. Xatırladaq ki, zəlzələdən dərhal sonra isə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin müvafiq strukturları da gücləndirilmiş iş rejiminə keçiblər. Yol infrastrukturunda aparılan texniki diaqnostika ilə əlaqədar olaraq qatarların hərəkət sürəti qismən aşağı salınıb. Bununla əlaqədar olaraq qatarların qrafikində qismən kənara çıxma halları müşahidə oluna bilər. Təhsil müəssisələrinin rəhbərliyi uşaqların, şagirdlərin və valideynlərin narahat olmamasını, əlavə təşvişdən uzaq durmalarını tövsiyə edib. Lakin buna baxmayaraq, bəzi təhsil müəssisələrində valideynlər şəxsi qayğılarına görə könüllü olaraq övladlarını məktəbdən götürüblər. Qızılca, zəlzələ, bütün bunlar təbii ki, psixi problemlər yaradır və sinir sistemimizdə öz izini buraxır. Azərbaycanda isə psixiki xəstəliklərlə bağlı yeni konferans keçirilir. Konferansda iştirak etmək istəyənlər və yaxud da onu izləmək istəyənlər Səhiyyə televiziyasında qalsınlar, mütləq bunu izləyə biləcəklər. Detalları isə sujetimizdə biləcəksiniz. Azərbaycan Psixiatriya Assosiasiyası və Nəfəs Psixi Sağlamlıq Akademiyasının birgə təşkilatçılığı ilə Bir Ömür Psixi Sağlamlıq Konferansı keçirilir. Konferans ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunub. Yeni klinikada keçirilən konferansda yerli və xarici psixi sağlamlıq mütəxəssislərinin təqdimatında aktual mövzuların təqdimatı və debatları, eyni zamanda nevroloq, pediatr, uroloq və digər ixtisaslar üzrə mütəxəssislərin multidisiplinar yanaşması müzakirə olunub. Bir ömür psixi sağlamlıq dedikdə günlərdən birinci gün uşaqlıq problemləri, ikinci gün yeni yetməlik, daha sonra yetkin yaş və yaşlıq da yaşanılan psixi problemlərə həsr olunubdur və bu sahədə istər Türkiyədən, istər Azərbaycandan söz sahibi, alimləri, tədqiqatçıları və bu sahədə praktik iş aparan həkimləri dəvət eləmişik. Nəinki Azərbaycanda, dünyanın bir çox ölkəsində psixi sağlamlıq stigmadan əziyyət çəkən bir sahədir, yəni damğalanmadan əziyyət çəkən bir sahədir. Ona görə həm burada bu stigmatizasiyanın bir mənada qabağını almaq və bu problemlərdən əziyyət çəkən insanların cəmiyyətə adaptasiyasını asanlaşdırmaq üçün insanların maariflənməsidir ən təməl məqsədimiz. Tədbir ərzində mütəxəssislər müvafiq olaraq insan həyatının 4 dövrünü əhatə edən uşaqlıq, yeniyetməlik, yetişkinlik və yaşlılıq mövzularını müzakirə edəcək. İstənilən ixtisas sahəsinin inkişafı üçün, popularizasiyası üçün belə tədbirlər lazımdır. Bizdə qabaqlar da tez-tez olub, indi də imkan daxilində olur. Psixiatrlar heç vaxt təmbəllik eləməyib. Yəqin ki, yadınızdadır. İlk dəfə ixtisas sahəsində elmi jurnal bizdə çap olunub. Biz çap eləmişik 1999-cu ildə. Bugünə qədər Azərbaycan Psixiatriya jurnalı çap olunur. Biz çalışırıq ki, öz ixtisasımızı, öz sənətimizi günü-gündən inkişaf elətdirək. Konferansda elmi müzakirələrlə yanaşı həkimlərin sualları da cavablandırılıb. Hər gün 3 moduldan ibarət olacaq tədbirdə yerli psixoloq və psixiatrlar öz bilik və təcrübələrini və bu sahədə ən son yenilikləri konferans iştirakçıları ilə bölüşəcək. Əgər sizə 24 saat ərzində çalışmaq şərti ilə heç bir məzuniyyət və yaxud da ezamiyyət vermədən işləmək və əvəzində maaşsız fəaliyyət göstərmək təklif olunsa qəbul eləyərsinizmi? Əlbəttə yox. Amma bilirsiniz, 24 saat maaş almadan çalışan insanlar var. Və bu insanlar analarımızdır. Analıq həqiqətən də çox uca bir mərtəbədir. Neçə yaşınız olursa olsun, bu gözləntidən əl üzməyin. Məsələ burasındadır ki, Azərbaycanda, Lənkəranda 60 yaşlı bir qadın ömründə ilk dəfə ana olub. Lənkəran Regional Perinatal Mərkəzində 60 yaşlı qadın uşaq dünyaya gətirib. Bu barədə məlumat Lənkəran Rayon Mərkəzi Xəstəxanasının sosial şəbəkə hesabında yayılıb. Bildirilib ki, Lənkəran Rayon Bürcəli kənd sakini 1963-cü il təvəllüdlü Səfərova Ayxanım İltifat qızı hamiləliyin 37-ci həftəsində dekabrın 5-də Qeysəriyyə yolu ilə
Çəkisi 3100 qram, boyu 49 cm olan qız uşağı dünyaya gətirib. Əməliyyatdan sonraki dövr fəsadsız keçib. Ana və körpənin vəziyyəti qənaət bəxşdir. Qeyd edək ki, bu ananın birinci hamiləliyi idi. Görürsən, siqaret, içki birdən-birə dünyanın bütün ölkələrində qadağan olunsa nə baş verər? Avstraliya buna başlayıb. Artıq həmin ölkədə elektron siqaretin idxalına tam qadağa qoyulub. Avstraliyanın Səhiyyə Naziri Mark Butler gənclərdə nikotin asıllığını azaltmaq üçün yanvarın 1-dən etibarən bir dəfəlik olaraq elektron siqaretlərin idxalına qadağa qoyulacağını açıqlayıb. Nazir qadağa ilə bağlı açıqlamasında belə deyib, elektron siqaretlərin aradan qaldırılması üçün növbəti addımları atırıq. Biz vətəndaşları, xüsusən də gəncləri vaping və nikotin asıllığın zərərlərindən qorumağa sadiqik. Avstraliyanın bütün Səhiyyə Nazirləri vapingə qarşı ardıcıl milli reaksiya haqqında razılığa gəlib, yanvarın 1-dən biz bir dəfəlik elektron siqaretlərin idxalını qadağan edəcəyik. Butler xüsusi giriş proqramı üzərində də çalışdıqlarını və həkimlərin, tibb bacılarının tibbi ehtiyacı olduqda müalicəvi elektron siqaretlərindən istifadəsi üçün reseptlər yaza biləcəklərini vurğulayıb. Planet axı təkcə bizim deyil. Bizimlə birlikdə burada həm ağaclar, bitkilər, flora, həm də heyvanlar yaşayır. Ona görə də gün ərzində heç olmasa bir xəbəri bu heyvan dostlarımızdan verməyə çalışıram. Amerika Birləşmiş Ştatlarında itlər arasında dəhşətli virus yayılıb. Virus insanlara keçə bilərmi və bunun səbəbləri nədir? Bilmək üçün STV Xəbərin növbəti sujetini izləyirik. Amerika Birləşmiş Ştatlarında itlər arasında müəmmalı xəstəlik yayılır. Tənəffüs şikayətlərinə səbəb olan xəstəlik 14 əyalətdə qeydə alınıb. Potensial ölümcül vəziyyətə nəyin səbəb olduğunu müəyyən etmək üçün səylər göstərilir. Mütəxəssislər antibiotik müalicəsinə davamlı yeni bakteriya növündən şübhələnirlər. Qısa müddətdə pnimoniyaya səbəb olan xəstəliyin simptomları arasında həftələrlə davam edən öskürək də var. Oregon ştatında indiyədək 200 hadisə qeydə alınsa da, Kaliforniya, Florida və Washington kimi ştatlarda da xəstə itlərə rast gəlinib. Hələlik xəstəliyin insanlara keçməsi ilə bağlı heç bir sübut yoxdur. Bununla belə, baytarlar it sahiblərindən xəstə heyvanlarını təcrid etmələrini xahiş ediblər. Dünya şöhrətli şair Shakespeare deyirdi ki, sağlamlıq qızıldan da dəyərlidir. Dəyərli sağlamlığınızı, özünüzü və doğmalarınızı mütləq qoruyun. STV Xəbərin blokuna isə saat 19:00-da YouTube kanalımızda baxa bilərsiniz. Eyni zamanda bütün xəbərləri ayrı-ayrılıqda TikTok, YouTube və Facebook səhifəmizdən izləyin. Bununla bərabər izləməklə qalmayın, mütləq şərh yazın və şərhlərinizi bildirin. Mən isə sizə baxış saylarımız üçün ayrıca təşəkkür eləmək istəyirəm və bir neçə şərhlər var ki, sağollaşmadan öncə onları mütləq qeyd etmək istəyirəm. Qızılcanla bağlı Ulduz xanım yazır ki, əvvəllər qızılcadan ölüm olmurdu, ev şəraitində müalicə edirdi, qızılcaya da əl qatıblar. Mənə yazıblar ki, çox gözəl səsiniz var, Allah qorusun. Təşəkkür eləyirəm. Qızılcayla bağlı Pünhan adlı bir izləyicimiz yazıb, mən qorxuram artıq, uşaqlar göz görə-görə necə olacaq? Mətanət adlı izləyicimiz yazır, peyvənd mütləq lazımdır. Biz bütün şərhlərinizi sevərək oxuyuruq, hörmətli izləyicilərimiz. Ona görə bizi sizsiz qoymayın. STV Xəbəri isə sizə mən Günel İbadova təqdim elədim.